Bu məsələlər, bu artıq Beqlaryan, nə bilim, hansı bu küçə adamları özlərini indi nazir sayırlar. Yenə də deyirəm ki, Azərbaycan ordusu hazır vəziyyətdədir. Sadəcə onlara siyasi qərar verilməli, o qərar da veriləcək. Sadəcə biz vaxtı uzatdıqca bunlar əlavə güc toplayırlar, bunlar vaxt tuturlar. Ona görə bunlara heç bir halda vaxt vermək olmaz. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdə mən Şaməmin sizinləyəm. Qonağım isə polkovnik Üzeyir Cəfərovdur. Üzeyir bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir Şaməmin bəy. Sizi və dəyərli izləyiciləri salamlayıram. Təşəkkür edirəm Üzeyir bəy. Üzeyir bəy, mətbuatın yaydığı məlumata görə, daha doğrusu erməni mətbuatının avqustun 30-undan fəaliyyətə başlanmış, Azərbaycan dövləti tərəfindən çəkilmiş Laçın yoluna alternativ yoldan ilk olaraq Qarabağdakı separatçı rejimin başçısı Arayik Artunyan və Qondarma Təhlükəsizlik Şurasının katibi Vitali Balasyan istifadə edib. Sizcə bu nə deməkdir? Onların bu yoldan istifadə etməsi nə dərəcədə doğrudur? Əslində son məlumat dünənləri mətbuatda yayılanda mən çox böyük dərin hiddət keçirdim. Çünki o yol bilirsiniz, sırağı gündən, axşam saatlarından icazə verilib, yəni o yoldan istifadə olunmasını və dərhal da bu separatçıların lideri Arayik Artunyanın və Qondarma Qurumun Təhlükəsizlik Şurasının katibi Vitalik Balasanyanın o yoldan istifadə edib və geri qayıtması. Əlbəttə ki, bu çox böyük, yəni, hiddət doğurur və hələ üstəlik də bu dəqiqələrdə bir məlumat yayıldı ki, erməni mətbuatının yaydığı məlumat indi nə dərəcədə doğrudur, mən onu deyə bilmərəm. Göy o yola Rusiya bədməramlıları ilə bir yerdə, onlar heç vaxt sülməramlı olmadılar və sülməramlı da sayıla bilməzlər. Separatçı qurumun deməli, güc strukturlarının nümayəndələri də göy orada yolun təhlükəsiz istifadəsinə bir yerdə nəzarət edirlər. Əgər bu fakt təsdiqlənəcəksə, valla mənim sadəcə sözüm yox. Əslində aslında Vitalik Balasanyan, yəni bu yaxınlarda Azərbaycan rəsmilərlə görüşəndə, hətta mən o necə deyərlər, sadə eldili ilə desə, dalağım sancmışdı ki, yəni Vitalik Balasanyan, göy Azərbaycan hüquq mühafizə orqanları, konkret olaraq baş prokurorluq tərəfindən göy axtarışda olan bir şəxs. Arayik Artunyanı demir. Amma bunların sərbəst şəkildə, yəni məhz Azərbaycan ərazisində, yəni o yeni yoldan istifadə eləmələri özü də sərbəst şəkildə, yəni bu yol verilməzdir və dözülməzdir. Buna sözsüz ki, yəqin ki, Rusiya sülməramlıları şərait yaradıblar. Amma istənilən halda yəni bu məsələnin qarşısı alınmalıdır. Bilirəm ki, Arayik son aylarını, yəni o ərazidə son aylarını yaşayır. Nəyə görə mən deyirəm son aylarını? Çünki onun üçün Ermənistan ərazisində bir yaşayış yeri tikilir. İkincisi artıq başa çatmaqdadır. Əgər bu Ermənistan ərazisində hansısa bir gölün yaxınlığında, yəni onun üçün bir xaraba tikirlər və o xarabaya qaçacaq, yəni son ümid yeri kimi. İstənilən halda, yəni dünən Brüsseldə bir mühüm görüşün keçirilməsi, Azərbaycan Prezidenti ilə Ermənistan Başnaziri arasında, o cümlədən Moskvada iki ölkənin başnazirlərinin müavinləri səviyyəsində Şahin Mustafayevlə Müqir Qərənin arasında keçirilən o sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı görüşün fonunda, yəni bütün bunların baş verməsi əlbəttə ki, yol verilməzdir. Amma inanıram ki, yəni bunun qarşısı alınmalıdır və alınacaq. Bunun başqa yolu yoxdur. Çünki yeni açılmış yol Azərbaycan tərəfindən həm nəzarət olunmalıdır, belə də planlaşdırılmışdır. İndi mən bu dəqiqələrə qədər vəziyyətin nədən ibarət olmasını bilməsəm də təxmin edirəm ki, orada Azərbaycan Dövlət Sərhəd Xidmətinin və daha Gömrük Komitəsinin əməkdaşları yəni orada öz funksiyalarını yerinə yetirməlidir. Məhz bu Azərbaycan-Ermənistan sərhədi olduğuna görə, yəni orada nə bilim, ruslar belə istəyirlər ki, Laçın dəhlizini deməli, bu yeni yola keçiriblər, elə bir şey ola bilməz. Çünki bu yoldur, yeni yoldur və o yeni yolun da başlanğıcında məsələn Həkəri çayı körpüsü üzərində olan ərazidən Azərbaycan Dövlət Sərhəd Xidmətinin əskərləri ölkəyə gəlib və gedənlərin yoxlanılmasını həyata keçirməlidir. O ki, qaldı, ermənilər bundan əvvəl demişdilər ki, 3 nəzarət buraxılış məntəqəsi istifadəyə verirlər. Biri Naxçıvan Muxtar Respublikası ərazisində, yəni o sərhəddə ikisi də yəni o işğaldan azad olunmuş ərazilərdə. İstənilən halda yenə də deyirəm ki, o yola Azərbaycan nəzarət etməsə, bundan sonra bizim problemlərimiz yenə də illərlə davam edəcək. Həmin o separatçılar
həmin o bəd məramlıların xeyir duası ilə yenə də əraziyə silah-sursat daşıyacaqlar, yenə də əraziyə qeyri-qanlı erməni silahlı birləşmələrini daşıyacaqlar. Güya bunlar sentyabra kimi yəni məsələni yekunlaşdırmaq istəyirlər. Amma bugün artıq sentyabrın ilk günləridir. Təəssüflər olsun ki, biz bunun şahidi olmuruq və bunu görmürük. Yenə də güc Azərbaycan ordusunun üzərinə düşəcək. Azərbaycan silahlı qüvvələri, yəni bu separatçıları, o cümlədən orada olan o bəd məramlıları başa salacaq ki, yəni bu Azərbaycan ərazisidir və üç tərəfli sənədin müddəalarına qəti şəkildə həm hörmətlə yanaşılmalıdır, həm də onlara əməl olunmalıdır. Üzeyir bəy, dediniz ki, Araik Artunyan üçün Ermənistanda yer tikilir. Bu barədə hansısa ehtimala söykənirsiniz, yoxsa bir əlinizdə faktınız var? Faktlar var. Yəni, bu, yəni bu günləri çox rahat şəkildə Google üzərində siz yazsınız ki, Araik Artunyan Ermənistanda ev tikilir və o həm evin görüntüləri, həm də məlumat çox rahat şəkildə yəni qarşınıza çıxa bilər. Bu hardasa kiminsə dediyi şayə xarakterli məlumat deyil, bu 100-100 bu yaxınlarda, yəni rəsmi dərc olunmuş məlumat idi ki, Araik Artunyan üçün Ermənistan ərazisində, özü gölün yaxınlığında çox böyük bir malikanə tikilir və o malikanə də artıq tikilib başa çatmaq üzrə idi. Amma mən bilirsiniz, indi mövzuya bir qədər qəribə, yəni uzlaşma kimi görünə bilər. Bu Qarbaçovu da gör, biz 32 il idi axtarırdıq, 90-cı ildə o 20 yanvar faciəsini törədən Qarbaçovu da biz gör 32 il idi axtarışdaydı. Amma cəhənnəm olub görbəgör oldu. İndi Araiki də biz öz qulağımızın dibində belə idi, ağzımızın içində sanki olduğu halda biz gör onu hardasa axtarırdı. Yəni biz bu məsələlərdə bir qədər qətiyyətli olmalıyıq. Bilirsiniz, bütün dünyanın gözü qarşısında biz deyirik, amma dediyimizi icra eləmirik. Yəni bu Araiklə bağlı Araik nə böyük bir zibildir ki, onu zərərsizləşdirmək Azərbaycan xüsusi xidmət orqanları və yaxud da ki, əskərləri üçün problemdir. Mən düşünmürəm ki, əskərlərimiz üçün bu problemdir. Sadəcə olaraq, yəni bu məsələlərini sona çatdırmaq lazımdır. O ya indiyə qədər Gəncəyə, Bərdəyə, Tərtərə qarşı elədiyi cinayətlərə, 2020-ci ilin 44 günlük savaş dönəmində elədiyi cinayətlərə görə ya sağlığında cavab verməlidir, ya da ki, heç bir halda ona imkan vermək olmaz ki, Ermənistan arasında, ya da ki, öz havadarlarla olan Rusiya Federasiyası arasında gizlənsin və ömrünü orada başa vursun. Adı çəkilən bu qatillər yeni çəkilən yoldan istifadə edəcəyi təqdirdə, yəni bu yoldan istifadə edirsə, Xankəndi, Xocalı, eyni zamanda işğal altında qalan iki rayonun taleyini necə görürsünüz? Yəni bu rayonlar azad ediləcək, yoxsa necə? Azad ediləcək deyən yerdə mütləq azad edilməlidir. Yəni əlbəttə ki, azad ediləcək. Sadəcə burada vaxt söhbəti, Laçınla bağlı da. İndi bizim bəzi mətbuat işçilərin bunu toy bayram eləyirlər ki, nəhayət ki, bir güllə atılmadan Laçın işğaldan azad olunur. Laçın neçənci ildə azad olunmalıydı? 2020-ci ilin sənədində açıq aydın göstərilmişdir ki, orada Laçın, Kəlbəcər, Ağdam Azərbaycana təhvil verilir. Bizim Laçından başqa Laçınımız da vardı. Fərqi nədir? Laçın şəhəri, Laçın rayonu. Laçın həmişə Azərbaycan ərazisi olub. Baxmayaraq ki, o yaramazlar ona nə bilim, Bertzor, nə bilim, Agavno, nə bilim, nə adları qoymuşlar müxtəlif. Yəni, Azərbaycan adlarını erməniləşdirmişdilər, özü çox eybəcər şəkildə. Əlbəttə ki, Xankəndi də, yəni Xocalı da, Xocavənd də, Ağdərə də Azərbaycanın yurisdiksiyasına qayıtmalıdır. Sadəcə bu məsələ uzanacağı təqdirdə yenə də vaxt uzanacaq, vaxt itkisi, insan belə deyək, itkisi, şəhid, yenə müharibədə yaralananlar, yenə də əlil olanlar, yəni anlayışı gündəmə gələcək. Ona görə də bunların yenidən yaşanmaması üçün biz tez bir zamanda bu məsələləri həll etməliyik. Bunu uzatmağın heç bir halda adı yoxdur. Rusiya geçsin öz işi ilə məşğul olsun. Bu günləri 190-cı gündür. Yəni 190 gündür Ukraynaya qarşı təcavüzünü davam etdirir. Orada da tezliklə məsələ yekunlaşacaq. Ona görə də Rusiyanın burada, nə bilim, hikkəsi, Rusiyanın hegemonluğuna artıq son qoymaq lazımdır. Mən də onun tərəfdarıyam ki, qısa bir müddətdə bu məsələ öz həllini tapsın. Yeri gəlmişkən elə bu günlərdə Qarabağda qondarma qurumun dövlət naziri hesab olunan, yəni dırnaq arası deyək, bu Artax Beqlaryan deyib ki, Azərbaycanlı qaçqınları Xocalıya ümumiyyətlə bizim nəzarətimizdə olan digər icmalara qaytarılması ilə bağlı danışıqlar təxribat xarakteri daşıyır. Bu, reallıqdan uzaq məsələdir. Reallıqla heç bir əlaqəsi yoxdur. Yəni, bu cür
qondarma rejimin rəhbərlərini susturmağın sizcə zamanıdır mı? Hazırda hərbi əməliyyatlara ehtiyac var mı? Çoxdan. Bilirsiniz, onları həvəsləndirən kimdir? Bu yaramaz Volkovlardır, Sülhməramlıların komandanı, hansı ki bu yaxınlarda deməli o separatçıları başına yığmışdı, onlara çox yağlı vədlər vermişdi. Yəqin ki, o Artak Beqlaryanın da başından yekə qələti ona söykənir. Yəni o deyir ki, yəni Azərbaycanlılar Xocalıya qayıtmaq, o təxribat xarakterlidir. Bu sözün Xocalı açandan erməni şəhəri və yaxud da ki, erməni məskəni olub. Ona görə də Xocalı da, Xocavənd də qısa bir müddətdə bizim yurisdiksiyamıza qayıtmalıdır. Azərbaycan siyasi hərbi rəhbərliyi Rusiyanın nazı ilə naz oynamalıdır. Ay, nə bilim, Rusiyaya bağlıyıq, Rusiyadan nə bilim, qopmaq olmaz, ehtiyatda olmaq lazım. Rusiya qələt edir, başını da yekə divara vurur. Rusiya da elə Azərbaycanı bu bəlaya salan. Rusiyanın apardığı yaramaz, yaratmaz siyasətdir bugün Azərbaycan bu problemlərlə baş başa qoyan. Ona görə mən yenə də deyirəm ki, bu məsələ uzanacağı təqdirdir. Azərbaycanın öz daxilində çox böyük gərginlik yaşanacaq. Şamudur. Açıq demək istəyirəm. Biz nə vaxta qədər bu belə təhqiramiz ifadələri, nə bilim, Beqlaryan, nə bilim, hansısa bir İşşakyan, nə bilim, Aritunyan kimlərin dilindən eşidəcəyik ki, nə bilim, biz burada əbədi qalacaq, bizə söz veriblər, biz bura, nə bilim, az qala ki, dinozavrlar dövründən köçmüşük. Haradaydı başa düşünün, 92-ci ilə qədər Laçında olmayan o ermənilər, hansılar ki, o zabuqdan da səslərini də çıxarmadan çıxdılar, susdan çıxdılar, o cümlədən deməli digər ərazilərdən çıxdılar. Haradaydılar onlar 92-ci ilə qədər? Rusiyada idilər, Suriyada idilər, nə bilim, Livanda idilər. İndi gəliblər, deyirlər ki, biz hara köçəyik? Hansı cəhənnimdən gəlmişsiniz, orada köçün. Sənin Azərbaycan ərazisinə aidiyyatın yoxdursa, rədd olub getməlisən. Haradan gəlmişsən, orada gedəcəksin. Bilirsiniz, bu məsələlər, bu artıq Beqlaryan, nə bilim, hansı bu küçə adamları özlərini indi nazir sayırlar. Yenə də deyirəm ki, Azərbaycan ordusu hazır vəziyyətdədir. Sadəcə onlara siyasi qərar verilməlidir. O qərar da veriləcək. Sadəcə biz vaxtı uzatdıqca bunlar əlavə güc toplayırlar, bunlar vaxt tuturlar. Ona görə bunlara heç bir halda vaxt vermək olmaz. Biraz mənim belə radikal danışmağım da, bilirsiniz, bu son vaxtlar yerindən duran separatçı bəyanat verir. Dünya separatizmlə mübarizə aparır. Günlər Ukrayna nəyə qarşı mübarizə aparır? Separatizmə qarşı mübarizə aparır. Və bütün dünya da bunu dəstəkləyir. Necə olur ki, BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsində Azərbaycanın ərazi bütövlüyü ilə bağlı, tam ərazi bütövlüyü ilə bağlı fikir səsləndirir. Biz indi qalmışıq 3-5 qotur erməni Rusun əlində. Niyə? Hüseyin bəy, elə bugünlərdə bilirsiniz ki, Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyan Brüsseldə görüşdə Sərhəd Komissiyasının noyabr ayında görüşünlə bağlı razılıq əldə olunub. İndiyənə qədər bu Sərhəd Komissiyası yaranandan bəri, yəni bu istiqamətdə bir irəliləyiş müşahidə edirsinizmi? Heç bir irəliləyiş adı yoxdur. Mən bilmirəm, onu kim irəliləyiş hesab edir. Sonuncu dəfə mayın 24-də görüşmüşdür. Mayın 24-dən artıq 4 aya keçdi də, 3 aydan 4 aya keçdi. Bu müddət ərzində siz bir dəfə mətbuat işçisi olaraq, mən ictimaiyyət nümayəndəsi olaraq, bir dəfə siz haradasa gördünüz ki, sərhədlərə komissiya bir yerdə çıxıblar, hansısa xəritələr əsasında bir müzakirə aparıblar. Bunlar sadəcə vaxt uzadırlar. Bunlar sadəcə bizim başımızın altına yaxşılıq qoymaqla bunlara vaxt lazımdır. Rusiyanın, Azərbaycanın ərazilərlə bağlı indi-indi bəlli olur ki, tamam çirkin niyyətləri var. Rusiya, Azərbaycan ərazisində özü üçün hansısa bir belə deyim də, bəlkə də Putin öyrəşmişdi Moskvadan elə 2 dəqiqədən bir, 5 gündən bir Soçiyaya uçur. Bu yəqin fikirləşir ki, bu Azərbaycan ərazisində də özü üçün bir belə deyək də, bir daça fason, belə deyək, bax fason yəni özü üçün yaratır. Onu heç vaxt görməyəcək. Putinə söz verənlər də inanmıram ki, adam olsun, yəni bu kimsə tapılsın, yəni bu sözü versin. Yəni hətta bu söz ona nə bilim, hansısa bir şəraitdə verilsə belə, onun heç bir perspektivi yoxdur. Azərbaycan xalqı imkan verməyəcək. Bilirsiniz, Azərbaycan xalqı indi səsini çıxarmır, o demək deyil ki, biz elə bunların nazı ilə çox oynayacaq. Rusiya belə istədi, nə bilim, mən yenə də derim, noyabrda görüşə qədər, Şamo Bey, hörmətli izləyicilər, bu günə qədər nə əldə olunub ki, qədər 2020-ci ilin 2 ilidir, artıq sentyabr ayıdır. O müddəalar yerinə yetirilməyib hələdir. Ermənistanın qeyri-qanlı silahlı birləşmələri Azərbaycan ərazisində. Azərbaycan insanları heç öz daimi yaşayış yerlərinə köçməyiblər.
Kardeş başa düşmürəm. Mən sənədi nədən ötürü imzalanır? Sənəd imzalanmalıdır, yerinə yetirəndən sonra növbəti addımlar atılmalıdır. İndi Şarl Mişel özünün imicinə görə 4-cü görüşü keçirdi Brüsseldə. Nəticə? Nəticə? Mən nəticəni görmürəm. İndi bizim o növbətçi politoloqlar, ekspertlər növbəyə dayanıblar, bəhbəylə deyirlər ki, bəli, çox bəhbəylə qeyd edirlər. Uğurumuz, nədir uğurumuz? Başa düşmürəm mən. Nədir? Görüş uğurdur. Düşmən tərəf vaxt uzadır. Düşmənə havadarlıq eləyən qüvvələr at oynadırlar. Rusiya prezidenti Paşinyana Brüssel görüşündən bir neçə saat öncə zəng elədi və müəyyən tapşırıqlarını verdi. Və dünənləri gördünüz də, ənənəvi brifingdə Rusiya Xarici İşlər Nazirliyinin rəsmisi o gözəlçə Maria Zaxarova necə inci bir bəyanat səsləndirdi. Baxmayaraq ki, sonra onun rəisi o Kələntəryan Lavrov bir bağlıca başqa tonda deməli bəyanat səsləndirdi. Amma yenə dedim, Rusiyanın yalancı rəhbərliyi, onun prezidenti də yalancıdır, onun xarici işlər naziri də yalancıdır, onun müdafiə naziri də yalancıdır. Biz yalancılara uyğun belə deyək də siyasətimizi qurmalıyıq. Mən şəxsən onun əsl tərəfdarı deyiləm, Şamobi. Yəni bir Azərbaycan vətəndaşı olaraq yalancılardan uzaq olmaq lazımdır. Deyirsiniz ki, Ermənistan tərəf vaxt tutmağa çalışır. Hesab etmək olarmı ki, bundan sonra yenidən müharibə ehtimalı var? Bilirsin, mən bunu demişəm, mən sözümün üstündə dururam. Heç bir müharibə zad olası deyil, Şamo Bey. Olsa-olsa, qisas əməliyyatına oxşar, yəni əməliyyat olacaq. Onda müharibə keçirmədik. Yəni, sülh təyinatlarımız, komanda qüvvələrimiz çox rahat şəkildə, yəni o xaçıqları, onları havadarlıq eləyənləri paketləyib, atdılar lazım olan yerə. Həmin o Sarı Baba, 40-40, sonra o buzluq və digər o strateji əhəmiyyətli yüksəkliklər yəni Azərbaycan olsun nəzarətinə keçir. Müharibə olmayacaq, sadəcə bilsiniz necədir. Yenə də itkimiz ola bilər, yenə də yaralananımız ola bilər, yenə şəhidimiz ola bilər. Ona görə bunları yaşamamaqdan ötürü gözləmək lazım deyil. Biz gözlədikcə bunlar bilirsiniz baş qaldılar. Fikir vermişsiniz, 44 günlük savaşdan sonra bir neçə ay bunların səsi çıxmadı. Artıq 2 ilə yaxın bir dönəmdə Rusiya fəallaşdı. Necə fəallaşdı? Yəni ermənilərin separatçıları o həvəsləndirmək yolu ilə. Bunun bir sonu olmalıdır da. Biz nəyə görə dillənməməliyik? Mən anlaya bilmirəm. Azərbaycan bəlkə kiməsə, nəyəsə güzəşt etmək, belə deyil, düşünmürəm kimsə yəni ağlının ucundan keçirsin. Ağlının ucundan keçirəcəyi təqdirdə Azərbaycan xalqı öz sözünü deyəcək. Onun heç kimin də şübhəsi olmasın. Üzeyir bəy, Ukrayna Rusiya cəbhəsində son baş verən durumu necə dəyərləndirirsiniz? Bilirsiniz ki, Xersonda artıq çox ciddi əməliyyatlar başlayıb. Yəni, Ukrayna ordusu Xersonu işğaldan azad edə biləcək mi? Mütləq mənada, Şamo bəy, yaxın günlərdə biz bu xəbəri eşidəcəyik. Buna heç kimin də şübhəsi olmaz. Rusiya ordusu bu günləri Sisan deşiyi axtaran kimi özünə deşiyi axtarır. O, Rusiya sevdalılara da deyirəm, o sentyabrın artıq bu günlər əvvəlidir. Referendum keçirirdilər, qoy keçirsinlər. Artıq indi Xersonda referendumu yox, Zaporojyadan referendumdan danışılır. Bunlar da bilsiniz, o atalar bizim bir sözümüz var, deyir, tutdu qatıq, tutmadı ayran. Bunlar dünənə qədər Xersonda göya referendum keçirib, orada Rus rublu işlətmək, nə bilim, Rusiyanın hakimiyyətini dərqərar eləməkdən danışırdılar. Nə oldu? Artıq Ukrayna ordusu onlara yerini göstərir və göstərəcək. İnşallah təkcə Xersonla bitməyəcək. Kırımda inşallah Ukraynanın yurisdiksiyasına qayıdacaq. Donbass da Ukraynanın, Lugansk da Ukraynanın yurisdiksiyasına qayıdacaq. Ona qədər buna heç kimin şübhəsi olmasın. Bir neçə gündən sonra sentyabrın 8-də Ramstein 5 keçiriləcək. Yəni müdafiə nazirləri, NATO üzvü olan ölkələrin müdafiə nazirlərinin görüşü keçiriləcək və siz ondan sonra görün daha hansı müasir silahlar veriləcək Ukrayna ordusuna. Bu günlər Ukrayna ordusu çox rahat şəkildə dərinliklərdə, hətta Kırımın ərazisində, Belbeki, Sevastopolu, Rusiyanın o Qara dənizinin qərargahını, yəni zərbə altına alır. Ona görə ay, nə bilim, Rusiya getdi, İrandan 3-4 dənə, nə bilim, orada drone aldı, nə bilim, ay, şəhid 900 neçə, 500 neçə, nə bilim, Mücahid 6. Olsun, bilirsiniz necədir. O dronlar indiyə qədər hansı müharibədə özlərini göstərir? Ümumiyyətlə, yeri gəlmişkən Amerika Rusiyanın İrandan drone aldığını qeyd edir. Yəni, bunu təsdiqləyir. Ancaq Rusiyanın Kremlin sözçüsü Peskov qeyd edib ki, bu məlumatlar yalandır. Çünki özü yalancıdır. Yalancıdan siz həqiqət gözləyirsiniz. İndiyə kimi onlar müharibə aparıblar. Onlar indiyə kimi müharibəni xüsusi əməliyyat kimi qəbul ediblər. Hələ bunlar müdafiə naziri SSRİ sevdasına düşür. Ona görə Peskov yalan deyir gözünün içinə ki. Özü də yalancıdır, belə deyir də, onun prezidenti də yalancıdır, onun bütün siyasi
hərbi rəhbərliyi yalançıdır. Ona görə alıblar, üç ədəd alıblar. Sadəcə bunu göstərirlər ki, minlərlə İrandan, İranın o imkanları yoxdur. Əvvəla o qədər pilotsuz uçuş aparatlar buraxdı. Üç ədəd verilib, son məlumat ondan ibarət. Onun ikisi, deməli, kəşfiyyat xarakterlidir. Biri də zərbə, yəni kamikaze drondur. Neyiniyəcək ondan? O Haymasların qabağında, Leopardların qabağında, F-16'ların qabağında neyiniyəcək? Ona görə mən o qədər sakitəm, o qədər rahatam. Bacardıqları odur ki, o köhnə qalıb raketlərdən atırlar. Xarkovda 3 nəfər öldü, 5 nəfər yaralandı, 4 nəfər öldü, 10 nəfər yaralandı. Buna gücü çatır. İndi bütün əməliyyatları özü rəhbərliyə eləyir. Dahi sərkərdə Putin əmi. Başa düşürsünüz. Yəni nə Şaygu, nə Gerasimov, nə bunun Suriyadan gətirdiyi o başkəsən Dvornikovu, nə onun Rüstəm Muradovu, heç biri yaramır. Çünki bunlar bilirsiniz necədir. Bunlar avqaç yığınağı heç nəyi bacarmayan bir toplumdur. Ona görə qorxmaq, çəkinmək lazım deyil. Rusiya ordusunun yaxın aylarda çöküşünü biz hamımız görəcəyik. Və Ukrayna prezidentinin o müraciəti ki oldu, canını qutara bilən Rus ordusunun əskəri varsa qutarsın. Canını qutara bilməyəcək, o Ukrayna ərazisində mineral gübrə kimi. Çünki Rusiya öz əskərinə nə ölüsünə, nə dirisinə sahib çıxmır. Əsir düşən əskəri və zabiti ilə bağlı heç bir məlumat yaymaq istəmir. Yeri gəlmişkən, bu arada Şevçenko adına YouTube kanalının yaradıcısı Vitali Kapranov tarixə əsaslanaraq qeyd edib ki, Kırım uğrunda qarşıdan gələn döyüş sonuncu Rusiya imperiyasının məzarı olacaq və Putin intihar edəcək. O əlavə edib ki, Rusiyanı isə Biden, Macron və Scholz bölüşdürəcəklər. Sizin bu fikirlərə münasibətiniz necədir? Qeyri ciddi fikirdir. O ki, qaldı Kırım uğrunda döyüş, Kırım uğrunda heç bir döyüş gedməyəcək, çox rahat şəkildə. Ukrayna mühasirəyə alandan sonra artıq Kırımla bağlı, yəni orada bir nəfər də qalmayacaq. Artıq Rusiya oradan deməli təyyarələrini, qırıcı təyyarələrini, qırıcı bombardmançı təyyarələrini, hərbi helikopterlərini çıxardır. Özünə arxayın dövlət qoşunlarını orada belə deyə də güvənliklə, əminliklə saxlayır. Bu günləri Kersonda artıq ola mühasirə vəziyyətindədir. Başa düşürsün. Yəni orada nə logistika, nə nəyisə gətirə bilirlər, nəyisə apara bilirlər. Ona görə də Rusiyanın yaxın dönəmdə çox ağır günlər gördüm. Mən sözümün, belə deyək, yəsiyyəm ağzından çıxan sözə də hörmətlə yanaşıram və bunu inşallah qismət olarsa yaxın aylarda mən Kanal 13-ün efirindən mütləq mənada yəni, hörmətli izləyicilərin diqqətinə çatdıracaq. Heç kimin də şübhəsi olmaz. O, bilirsiniz, 190 gün ərzində, 7 ayın ərzində, başa düşürsün, 3 günə görə Kiyevə alan bir dövlət hələ də deyir ki, biz hələ ciddi işlərə başlamamış. 190 gündür əsgər və zabitini qırğına verən namussuzdur. Yəni, istər siyasətçi olsun, istər general olsun, istər admiral olsun, istər marşal olsun. Düşürsün. 190 gün sən əsgərivi, Ukrayna ordusu da yorulub, başa düşürsün, ama bu. Hörmətli izləyicilər. Mən demirəm, Ukrayna ordusu elə belə. Amma Ukrayna ordusunun motivasiyası güclüdür, hazırlığı güclüdür. Bilirsiniz, ötən həftələrdə Putin 137 min yenidən ordunun sayının artırılması ilə bağlı. Bəzi dostlar dedi, 137 min indi bu səfərbərlik eləyə bilmir, 137 mini müharibəyə gətirir. Gətirsin, ət maşını hazırdır orada, Ukraynanın ət maşını hazırdır. Amma mən bildiyim qədər o 137 minin xeyli hissəsi də Finlandiya-İsveç sərhədində, onlar artıq NATO üzvü olduğuna görə bilirsiniz, məcburdur ki, orada da nəysə, hansısa bir işləri görür. Rusiya bilirsiniz, başını yitirir, hər yerini yitirir. Ona görə Rusiyaya yazıqlar olsun. Onun Putininə də, onun Lavrovuna da, Şaygusuna da. Bilirsiniz necədir? Faciəyə baş vurub. O adı çəkdiyiniz adam deyir Putin intihar. İnanmayın, onun intiharına inanmayın. Ən qorxaq, canını hər şeydən çox. Ona 2-3 dəfə xəbərdarlıq elədilər ki, sənin olduğun bunkerə elə nüvə başlığı raketlərlə zərbə vuracaq. Səsini kəsdi. Onun yaxın dostları deyir ki, bu adam həyatda qalmaq üçün nəyə desiz gedəcək. Çünki çox qorxaqdır. Və bu müharibəni də 190 günü bu öz, belə deyək də, olmayan şəxsiyyətinə sığışdırmır ki, necə olur ki, mən Ukrayna kimi bir balaca bir ölkəni ram eləyə bilmədim. Ona görə bu günləri onlar çox çaşqın vəziyyətdədir. Ona görə bundan sonra onların ağır dönəmləri davam edəcək. Tamam, mən bunu artıq 7 aydır məni dəvət edilən kanallar, elə sizdə, Kanal 13-də, digər dost kanallarda, mən bunu davamlı şəkildə demişim. Mən kimin necə yanaşmasına asılı olmuyor. Bunu
bütün dünya deyir ki, bugün bütün dünya gücün səfərbər edib ki, Rusiyanı məğlub eləsin. İqtisadi cəhətdən, siyasi cəhətdən, hərbi cəhətdən. İqtisadi cəhətdən artıq hiss olunur onların çətinliyinə. Siyasi cəhətdən zəliyyatçı olunmuş bir vəziyyətdir. Hərbi cəhətdən də yaxın həftələrdə, yaxın aylarda biz bunun canlı şahidi olacaq. Çox sağ olun, Müzeyyir Bey, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Qaliblərə eşq olsun, yəni Ukrayna xalqına eşq olsun. Bugün Qarabağımız üçün Ukrayna çox böyük mücadilə göstərir. Onun açıqlamasını dərindən oturub fikirləşəndə başa düşmək olar ki, Ukraynada alacağı və aldığı zərbələrin bir ucunu da biz Qarabağda hiss edəcəyik və hiss edirik. Yəni açıqdır. Və bunu Gürcüstanda da, Moldovada da hər yerdə hiss edilir. Ona görə də eşq olsun Ukrayna xalqına, eşq olsun Ukrayna ordusuna, eşq olsun Azərbaycan-Türkiyə birliyinə. Biz qardaş Türkiyə ilə nə qədər sıx birlikdə olsaq, bir o qədər bizim rifahımız da güclə olar. Çünki bu rifahı istəməyən qüvvələr var. Elə həmin Rusiya Federasiyasıdır, Ermənistandır, onlara havadarlıq eləyən Fransasıdır, elə Amerika Birləşmiş Ştatlarıdır. Çünki biz bəzən bu fikirləri səsləndirən deyirlər ki, bunlar qərbpərəstlər, qərb yönümlüdürlər. Əsla, biz Azərbaycan vətəndaşıyıq, bizə Azərbaycan Türk dünyasının güclü olması lazımdır. Biz hər zamanda bunun uğrunda da çalışırıq, vuruşuruq. Öz sözümüzlə, necə deyirlər, fəaliyyətimizdir. Bir daha təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.